YouTube kanallarımın gələrim dostlar, neçə abunəsi var məsələn? 4 kanallarımın kanallarına da baxıram dostlar. Bir vallaha getirib, həqiqətən siz də götürürəm. Bir başda baxmaq istəyirsiniz, düzdür, buna vurursunuz. Həmcə deyir bu dostlar, video qutarında bir emoji qoyar dostlar. O emoji dostlar budur, baxın. Biz nəsə çalıqlarınız olsun dostlar. 20 saniyə qədər videolarınızı bu versiniz. İnşallah bu video sizdən xahiş edirəm. 10 like açın. Bu videonun ikinci səsi gələcək. İkinci səsi belə başa düşəcəm. Sağ olun, sabah kanalınıza yaxşı baxın. Sağ olun. Bu nədir dostlar? Sağ olun, özünüzə yaxşı baxın.